Fitrə zəkatının e, ünvanı, yəni fitrə zəkatı kimə vacibdir? Kimlər fitrə zəkatını çıxarmalıdır və kimlərə vacib deyil? Bu da bir əsaslı suallardandır. Xahiş edirəm bunu cavablandırınız. Bəli, fitrə zəkatı ən birinci vacib diqqət olması nöqtə budur ki, fəqir olmayanlara vacibdir. O şəxslər həm də görə həddibuluğ olsunlar. Kişilərdə e. Eləvəcə 15 yaş hicri qəməli ilinə 15 yaşa çatır. Bəli. Xanımlarda isə 9 yaşa çatmış xanımlar ədib buluq sayılırlar və onlar digər şərtlər daxilində Bəli. fitrə zəkatına belə deyim məhsul olurlar. Təşəkkür edirəm. Və üçüncü bir qeyd də var. Buyururlar ki, həmin şəxs öz ehtiyaclarını özü ödəsin. Yəni Aha. kimsənin qazandığı ilə gündəlik təminatını ödəməsin. Təşəkkür edirik. Seyd əsas suallardan da biri budur ki, fitrə zəkatı nə vaxt ayrılmalıdır? Və nə vaxt verilməlidir? Onların müddəti varmı fitrə zəkatlarının? Bəli. Gözəl bir nöqtədir və demək onlar ki, fitrə zəkatının bəlkədə şaxtamarıdır. Bəli. Bu məsələ. Alimlər qeyd elirlər ki, bəziləri hətta Ramazan olmamışdan qabaq deyirəm fitrəmi ayırdım. Bu olmaz. Yəni, olmaz. Yek dililiklə heç bir fəqih buna icazə vermir. İkinci bir rəy budur ki, Ramazan ayı başlayanda başlayırlar ayırmağa. Bu məsələdə də xahiş edərdim müqəllidlər hər öz fəqihinə müraciət etəsin. Məsələn, Ayətullah Sistanəğa icazə verir, amma deyir, "Yaxşı olar ki, Fitr bayramı axşamına, bəs də həbdir ki, o vaxtda ayırsınlar. Amma icazə olmağın, nə isə icazəlidir." Amma Ayətullah Hamineğa qeyd edə bilər ki, ağa icazəli bilmir. Yalnız Fitr bayramı axşamına verilməlidir. Amma bütün fəqihlərin birləşdir nöqtə ən gözəl vaxt, ən müstəhab vaxt hacandır. O Fitr bayramı axşamı. Artıq qorub çağı oldu, günəş batdı. Şamazanı başlayanda ayın inşallah o gözəl nişanələrini görəndən sonra artıq Fitrə zəkatı vacib olur. Bəli. Onun vaxtı nə vaxta qədər davam eləyir? Deyir, əgər oruç tutan şəxs Ya fitrə zəkatı verən şəxs daha b doğru desək. Fitr bayramı namazını qılacaqsa, onun vaxtı fitr bayramı namazına qədər davam namazı edir. Namazına qədər, bəli. Amma əgər yox namazı qılmayacaqsa, müstəhəbdir də, qılmaya da bilər. Qılmayacaqsa, zöhr namazına qədər, yəni fitr bayramı gününün zöhr namazına qədər eliyə bilər fitrəsini ayırsın. Bu ayırmaqın vaxtı idi. Bir də var, ayırdandan sonra çatdırmaq. Və qeyd elirlər ki, əgər fəqir yaxındırsa, imkanınız varsa, elə bayram namazına qədər qılan adam, qılmayan adam da zöhr namazına qədər elə fəqrə də çatdırsın o vaxta qədər. Hə Amma qədər çatdırsın. Çatdırsın. Amma çatdıra bilmirsə və mantiqli bir əsası varsa, Bəli. Məsələn, mənim gözlədiyim fəqir səfərdədir. O gəlsin ona verəcəm. Bəli. Hələ tapmamışam. Bəli. Bu səbəblərdən, bəli, mantiqli səbəb olduğundan gecikdirə bilər və bəli. o fəqir əlinə yetişəndə onu fəqirə çatdıra bilər. Amma ümumi hökm oldu ki, istisna olmasa, istisnaları çıxsaq, e, zöhr azanına qədər fitrə zəkatı fəqirə ünvanına çatdırılmalıdır. Bəli.